sağ salamat gelsin. Atı sağlar gelsin. Koyunlar gelsin. İkinci Qarabağ döyüşləri başlamamışdan əvvəl 21 sentyabr 2020-ci il tarixində ordu sıralarına könüllü olaraq qatılan Əbilov Nurlan Fərruxoğlu Füzuli rayon uğrunda gedən döyüşlərdə qəhrəmancasına döyüşərək baş nahiyəsindən yaralanıb. Hərbiçimiz artıq 53 gündür ki komadadır. Nurlanın 26 yaşı var. Evlidir, 2 oğul evladı var. Nurlanın az yaşlı oğlunun atası üçün dua etməsi bütün insanları gözyaşlarına boğdu. Ailənin istəyi Nurlanın daha da yaxşı tibbi ocağında müalicə olaraq sağalmasıdır. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.